geldiler mi? Demek mesele ne yerdedir? Aynur, ben çok xahiş edirəm, dəvət edin. Demeli, 8 uşağı olan bir ana 6 uşağını eline alıp evden kaçıp ve bura gelip. Gel, hoş geldin. Gel, gel. Gel, keçin. Gel. Keçin ora. Allah, bunlar necə körpə körpə. Hamısı sizin, keçin, keçin. Yani ben ona göre deyirəm ki, hamısı da kızdır, qucağındakı da mı kızdır? Allah. 6 kız, o birisi ikisi. Bir oğlum var. İki oğlan. İki oğlum altı. Var, 6 kızım var. Kızlarını da alıp, ana evden kaçıp ve təsir dairesine pənah getirip. Ne baş verdi? Bax, ne oldu ki, sən 6 kız uşağını, valla deyəndə çətinlik çəkirəm mən. Necə 6 kız uşağını götürüb, gəlib bizim studiyamıza. Təbii ki, vəziyyət kritikdir ki, bir ana bu adımı ata bilər. Baxın, balaca kızımız məktəbli formasındadır. Ana evdən çıxıb digər uşaqları da götürüb, onu da məktəbdən götürüb birbaş təsir dairəsinə gəlib. Təbii ki, bilirik ki, təcili bir vəziyyət, təcili bir kömək, təcili bir yardım lazımdır. Nə oldu, nə baş verdi ki, uşaqları alıb gəldin Dilafruz? Əvvəla xoş gəlmişsən. Ama ne baş verir? Qucağındakı neçə yaşı var? O hələ də barmağını sor. Bir yaş. Bir yaş. Allah. Şimdi adı Lalədir. Adı Lalədir mi? Sənə xala quzu kəsər. Lalə. Maskanı çıxar biraz. Səsin yaxşı gəlsin. Ən balacan odur mu? Ən balacan. Ən balacan odur. Bax, nə baş verdi? Niyə məhz bugün? 20 ildir mən bu yoldaşımla da ailəliyəm. 20 ildir. 20 ildir bu zülmü çəkirəm. İstəmədim uşaqlarımı atımda. Yəni o qədər də belə sıxıb boğazımdan boğub, səsim də çıxmır. Ha, sən şiddətə məruz qalmışsan. Pis vəziyyətdə, görüntülər də var telefonda, göstərə də bilər, uşaqlar baxa bilərsə, yəni çox pis vəziyyətdə. Amma 20 ildir siz əziyyət çəkirsiniz. Uşaqları niyə gətirirsiniz dünyaya? Nəyə görə şiddət? Bak, özür istəyirəm, dönə-dönə. 20 il əziyyət çəkirsən, hələ bu insanla özür istəyirəm, baş da qoyursan balışa. Təbii ki, siz doğru sual ünvanlayırsınız. İnsan birindən çəkdi, birində dayanmalıdır. 2, 3, 8 uşaq, hələ 6-sı buradadır, 2-si evdədir. Hələ bu yadımdan çıxmışdı ki, məktəbdən götürüm bunu. Uşaqlar, qız dedi ki, bəh Fatimə, elə çıxdıq qapıdan. Qəfil qaçdınız, elə mi? Qəfil. Bir damızı da, məsələn, geç çıxsa, maşın geç gəlsəydi, ütünüz adı burada, başımda bütün ütünüz adı qırıq-qırıq oldu. Nəyə görə siz şiddətə polis gəlməmiş, çıxdıq o jədə. Diləfruz, nəyi bölə bilmirsiniz? Balaca da yatdı qucağında. Yatdı qucağında. İçki içir. Evində indi şirin yerdə yatacağı halda. İçki içir, sigaret çəkir. Yəni, pasportu yoxdur, heç bir sənəti yoxdur, özü Gürcüstan vətəndaşdır. Pasportu, siz, bir dəqiqə çox özür istəyirəm, Diləfruz, mənə qulaq, pasportu yoxdursa, siz rəsmi nigahdasınız? Yox, rəsmi nigahım yoxdur. Qeyri-rəsmi. Amma, məsələn, uşaqların, uşaqların metr pası. Niyə yoxdur? Gəl bir-bir başlayaq. Niyə yoxdur rəsmi nigahın? Dedi, başqa yerdədir. Sonra dedi ki, itifdir. Ondan sonra da çıxartmadı. Yaxşı, 20 il eyni bəhanə ilə mi sənin başını aldatdı? Sonra da dedi ki, itifdir. Sən belə mi aşıq oldun buna ki, hər şeyi gözə aldın, qeyri-rəsmi 8 uşaq dünyaya gətirirsən? Ay, hanım, heç kəbiniz varmı? Kəbin var, ha. Kəbin neyini, kəbin rəhmət deyilər. Baxma da, bu bir uşaq dünyaya gəlir. Kəbin var, var, amma belə pasportu yoxdur. Özü məsələn, qaçaq yolu ilə qaçıb gəlib də. Yaxşı, tamam. İndi bu, indi mən bu... Biz bunun üstündə indi nə qədər dayansaq da... Lalə xanım. Buyurun. Xanım, siz çox adi danışırsınız. Elə bil ki, heç nə olmayıb. Siz istər Allahın, istər, bilmirəm, hansı tərəfdən götürsək, siz ümumiyyətlə fikirləşməyi bacarırsınız. 8 dənə balanı siz... Siz fikirləşirsiniz, deyinirsiniz, xanım? Mən... Bu qədər anlaşılır, olmaz axı bu. Vahid məhəm, sizlə razıyam. Təbii ki, mənim də ağlıma ilk gələn sual. Amma
Biz indi burada bunu sual ünvanlamaqla nə bu balalar gəldikləri yeri geri qayıtmayacaqlar, nə bu nigahı biz təzdən qıya bilməyəcək. Axır ki, vəziyyət budur, çıxış yolu axtarmağa çalışacağıq. Dediklərinizdə amma tam haqlısınız, digərlərinə dərs olmalıdır. İnsan öz halalca ərindən, rəsmi nigahından bir iki uşaqdan sonra da. Bu adam imdada gəlib, bu adam köməyə gəlib. Gəlin, indi biz necə, onu mühakimə eləmək, əgər o şeyləri bilsəydi, yazıq gəlib, burada oturmazdı. İkinci, biz deyirik ki, niyə misal üçün, doğrudan da sual çıxır ortaya ki, bir uşaq olar, iki uşaq olar. Əgər şiddət gördü... Ancaq bir şey var, Vahid müəllim. O adam, indi baxın, bu ailə planlaşdırılması var. Bu yazığın bəlkə imkanı olmuyor. Geçsin uşağı, nə bilim. Bir çox şeylər vardı. Yəni, bu insandan bu şeyləri tələb eləməyin, bu an yeri yoxdur. Bu adam gəlib ki, mən 6 qız uşağımı böyük ehtimalla oğlanları verməyib xanıma. 6 qız uşağımı götürmüşəm, imdad istəyirəm, mənə kömək edin. Bu problemin üzərində biz hansı sosial problemlər var, ailə nə etməlidir, şiddət olanda nə yol tutmaq lazımdır, buradan qorunmaq üçün nə lazımdır, gəlin bunu müzakirə edək. Çox xahiş edirəm, o xanım üstünə gedəcəyimiz adam deyil. O əgər bilsəydi, əgər bunu anlasaydı, valla gəlib bir yerə çıxmaz. Bu qaçıb evdən. Mənim qardaşım, mənim əzizim, mən bu şeyləri çox gözəl başa düşürəm. Polis onu tapa bilmir. 20 ildir, bax, soruşa da bilərsin, 15-ci bölmədə. Mən nə qədər 20 il polislə qaçdı tutdu oynamaq mı olar? Polis adamı... Qaçır, tuta bilmir, dokumenti yoxdur, sənət yoxdur. Polis özü də qorxur, deyir sənə öldürsə... Elnur müəllim, mən də bunun tərəfdarıyam. Baxın, bizə adam pənah gətiribdir, biz maksimum yardıma çalışacaq. Amma yenə də deyirəm, bizi izləyənlər var, digərlər üçün. Sən necə 20 il həyat yoldaşı polisə verirsən, polis gəlir, bu qaçır polisə, daha bir dənə uşaq dünyaya gəldi. Polisə verirsən, qaçır, o bir uşaq dünyaya gəldi. Bunları saxlayın, heç olmasa bizi izləyənlər, yaşamadın, valla bizim Allah hamının ətrafını sayləsin, bacı, üç bacı olmuşu, gözəl də ailə, anam deyirdi, 5 il olmadan ikinci uşaq olmaz, bir baxın, bir həyat yoldaşınız, bir sınaqdan, bir daşdan, bir həyatdır, hər şey ola bilər, 5 ildən sonra yenə o ailə sizin ona, yoxsa 9 aydan bir 8 uşaq dünyaya gətirmək, amma... 3 uşaq, 3 qız yeniyetmədir. Yəni, oğlanların haradadır? Məktəbə gedirsiniz mi? Məktəbdə idi, onları gözləyənmədim də. Mən gütdüm ki, bu çıxsın aşağı, dedim, get, biraz çöləsə... Yaxşı, bəs indi o uşaqlar nəyir? Məktəbdən bəlkə biz gedək gətirək, haradadır məktəb? Yox, mən qardaşımın sığınacağında qalıram, mən anamın evində qalıram, bir otaq kəsib verib, evim də yoxdur. Yaxşı, bəs harada yaşayırsınız? Kişi də qardaşının evinə mi gəlir? O da orada qalır. Mənə deyir, sən çıx get, mən burada qalam. Deyirəm, yola getmirsən də çıx get, uşağa dövlət pul verir də, 490 manat madinət alam. O kart nə qalır? Anası evindən bir az pay verib, belə deyək də, bir otaq. Sığınıb ona. Yoldaşı gəlib qalır burada, bunları da çıxarır. Yoldaşı da deyir, sən çıx, mən özüm qalıram. Burada bu mənim ata mülkümdür, Allah. Yaxşı, nə haqla deyir? Biz o kişinin üstünə düşəyir Kişini tapacaq. İsrafil müəllim, siz xüsusi diqqətlə izləyin, yaxşı məqrasizləri. Evet, təhdid edin. Bunların tərbiyəsi var, bunları saxlamaq var. Kəndə də gedəm. Çox belə insan heç bir həyat göstərməyib də. Məsələn, mənim imkanım çatır ki, gələm hansısa polisə deyəm. Buralara gəlib çatmaq üçün də, yəni, mən işə getmir. Soruşa-soruşa gəlmiş. Vaxt tapıb, məsələn, o harasa getsin ki, mən çıxım. Yox, tanıyıram. Allah, insanın ürəyi parçalanır. Bunun bir vəziyyətinə baxın. Yenə deyirəm, evdə oturub oyuncaqla oynayacaq bir yaşda olan uşaqların halına baxın. Bu uşağın tanışdığı paramparça olur. Balta götürüb, əlində bıçaq. Əsəbləşirəm də, başa düşürsünüz.